بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين الرحمن الرحيم مالك يوم الدين إياك نعبد وإياك نستعين اهدنا الصراط المستقيم صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد أما بعد Allahın salamı, rəhməti, bərəkəti hər bir dəyərli əzadarın İmam Hüseyin əleyhissalam məclisinə gələn insanın üzərinə olsun inşallah. Allah Taala dünya və axirət sizləri Qurandan, Peyğəmbərdən, Əhl-i Beytdən ayrı salmasın inşallah. Neçə günlərdir nən o əziyyət çəkirlər, maddi, mənəvi, fiziki Əzadarlıq məclisində iştirak edirlər, İmam Hüseyin əleyhissalam məclisinə gəlişləri ilə zinət verirlər, yaxından uzaqdan gələnlər var, anabazlarımız gəlir, qız gəlinlərimiz gəlir. Allah Taala hamımızdan bu məclisləri, bu əzadarlığı qəbul eyləsin inşallah. Bu əzadarlıq məclislərinin bizlərdən qabulluğuna və edilən xidmətlərin ilahi dərgahda qabulluğuna Muhammed Ali Muhammedə sələvat edirəm. Amin. Zaman zaman bu məclisləri yaşadıblar. Bizlərə gətirib çatdırıblar. Biz nəslə. Mən bu gün elə pay minbəri belə deyək, həmişə Hacı Oruc qardaşımız deyərdi, xəstədir, Allah Taala ona şəfa versin. Mən istəyirəm bir qədər düşünək, fikirləşək ki, bəzən ola bilər bir məclisə cuşi deyilməsi, hər hansısa bir cavanın istədiyi kimi deyilməsin. Amma bir şey nəzər diqqətimizə saxlayın ki, axı bunu bizə kimlər çatdırıb? Hər dəfə məclislərimizdə söhbət edirik, bu məclislər bizi hidayət etmək üçündür. İhdinən sıratəl müstəqim. O doğru düzgün yola hidayət etmək üçün. Çünki hədisimiz nədir? İnnəl Hüseynü misbahul huda. Hüseyn hidayət çırağıdır. Və səfinətun nizad və nizad kəmsidir. Baxın, bugün biz burada hidayət olmağa və nizad tapmağa gəlmişik. Hacı Oruc, Hacı Eyvaz, mən adlarını demək istəmirəm, digər bizim ruhanilərimiz olub, məddahlarımız olub, rozaxanlarımız olub, mərsixanlarımız olub. Bunlar qadağalar dövründə. İndi bugün rahatdır, məclisdə gəlmişik, burada əzadarlığımızı edirik. Hələ bizim ictimai asayişimizi də qoruyurlar. Amma bir zamanlar məclisdə gəlmək, bu şəkildə əyləşmək, axun çıxsın, minbərdə söhbət eləsin, rozaxan, mərsixan danışsın, oradan çay ehsanı verilsin. Bunlar gizlində qadağan olunmuş şəkildə deyilir. Və bir məsələni də nəzər diqqətinizə çatdırayım. Mən eşidirəm hər dəfə, çox təəssüflər olsun, bir var bizi istəməyənlər bunu desin. Bir də var bəzən bizi istəyənlər bunu deyir ki, hər il təkrar mövzulara toxunulur. Böyük alimlərdən birini bir məclisə dəvət edirlər. Məclisdə də kifayət qədər böyük ustad alimlər olur, onun səviyyəsində böyük ustad alimlər olur. Qərara gəlirlər ki, adətən bizim o dövr belə idi də, bu təbliğat harda olurdu, yas məclislərində olurdu. Hətta insanlar arzu edirlər ki, bir rəhmətə gedəni məhrəmlikdə rəhmətə getsin, o adlan əzadarlıq məclisləri keçirirdilər. Böyük bir məclisdir, böyük bir ustad gəlib, orada ustadlar var və bu ustadlardan birinə çağırırlar ustadı ki, ustad, bəs gəl sən də söhbət elə, danış. Ustad deyir, bəyəm, siz bundan, məndən əvvəlkilər burada söhbət eləməyib. Deyir, yox, danışıblar. Deyir, yeni bir din gəlməyib, yeni bir Quran nazil olmayıb, yeni bir Peyğəmbər gəlməyib, yeni nəsə gəlməyib ki, mən bunların dediyindən başqa yeni bir şey deyim, nə deyim. Mən də nə desəm, bunların dediklərinin təkrarı davam olaraq deyəcəm. İndi İmam Hüseyin əleyhissalamın Kərbəla hadisəsi, Aşura hadisəsi, Mühərrəmli söhbətləri neçə illərdir bu şəkildə davam edir. Hətta bizim keçmiş, yəni köhnə ruhanilərimiz, qədim ruhanilərimiz, axundlarımız, müştəhidlərimiz, alimlərimiz
fikir versəz, mən də hələlik o ənənədən çıxa bilmirəm. Yəni belə bir ənənə qoymuşdular ki, hər gün Kərbalada bir hadisəni, bir məclisi danışardılar. İndi orada İmam Hüseyn əleyhissalamla ona göndərilən dəvət, İmam Hüseyn əleyhissalamın Peyğəmbərlə, xanım Zəhra ilə vidalaşması, Məkkəyə gəlməsi, Məkkədən Kərbalaya getməsi, Kərbalada hürlə üz-üzə qalması, sonra Müslim İbni Əqlin məclisi, Müslim İbni Əqlin övladlarının məclisi, Hürrün məclisi, Əli Əkbərin məclisi, Əli Əsqərin məclisi, Qasimin məclisi. Bunlar belə silsilə şəkildə deyilirdi. Hər il bu hadisələr təkrar olunurdu. İstər-istəməz danışan alim digər alimin sözündən və yaxud keçən il danışdığını təkrarlaya bilər və bunun məcburiyyətindədir. Biz bu məclislərə gəlirik, bir daha deyirəm, hidayətdən ötürü, nicat tapmaqdan ötürü. Sual oluna bilər ki, bu məclisə gəlməyən hidayət olmur. Bilirsiniz, hər insan özünü doğru düzgün bilir. Görürsən, hər insan özünü ağıllı bilir. Heç görmüş bir insan özünə dəli desin. Hətta dəli belə özünə dəli demir. Ona dəli deyəndə xətrinə dəyir. Və bugün də insanlar içərisində hərə özünü doğru yolda bilir. Mən hər dəfə söhbətlərimdə demişəm, təkrar olsa yenə deyirəm, məxsusən cavanlara xatırladıram. Bizim Əhl-Beyt məktəbi zəncirvari olaraq, silsiləvari olaraq, zəncir görmüşsünüz də bir-birinə necə bağlıdır. Bəlkə də bunu neçənci dəfə təkrar edirəm. Əhl-Beyt məktəbi zəncirvari olaraq gəlir Peyğəmbərə bağlıdır. Orada zəncirin qırılması yoxdur. Başqa məktəblərlə işimiz yoxdur. Odur, ən doğru yol, ən düzgün yol, insanı hidayətə aparan, insanı xilas edəcək, insana nicat verəcək yol Peyğəmbər və onun pak Əhl-i Beytinin bizim üçün qoyduğu yoldur. İmam Hüseyn əleyhissalam kimdir? Bir qədər bu mövzuya toxunaq. İmam Hüseyn əleyhissalam mövludundan, dünyaya gəlimindən, dünyaya gələndən İlk gözünü astığı şəxs, ilk gördüyü şəxs aləmlərə rəhmət olan sonuncu Peyğəmbərimiz Muhammed Al-Mustafa sallallahu aleyhi və aleyhi və səlləm olmuşdur. Bunu biz deməliyik ki, insanlar bilsinlər ki, biz bunu niyə təkrar deyirik? Peyğəmbər İmam Həsən əleyhissalamın dodaqlarından öpərdi. İmam Hüseyn əleyhissalamın boğazından öpərdi. Hər dəfə bunu deyirik, düzdür mü? İşarə haradır onların şəhadətinə? Öz elmi nübüvvəti ilə Həzrət Rəsulullah bilirdi ki, gələcəkdə ümmət bu iki cənnət cavanlarının ağasının başına hansı oyunları gətirəcəklər. İşarə verirdi İmam Həsənin dodağını öpməklə, İmam Hüseyn əleyhissalam boğazını öpməklə. İmam Hüseyn əleyhissalam, İmam Həsən əleyhissalam nəvə olaraq, xanım Zəhranın övladı olaraq, İmam Əlinin övladı olaraq o qədər Peyğəmbərə əziz idi ki, ikinci elə bir şəxs tapa bilməzsiniz ki, Peyğəmbərin ətrafında İmam Həsən qədər, İmam Hüseyn əleyhissalam qədər Peyğəmbərimizə sallallahu əleyhi və səlləmə əziz olsun. Və ona görə Peyğəmbər Rəsulü Xuda buyurur ki, Hüseyn əleyhissalam cənnət cavanlarının ağasıdır. Ağalıq bir zirvədir ki, bir nöqtədir ki, bir dəyərdir ki, ondan o yana dəyər yoxdur. O dəyərin ən üstündə, yuxarı zirvəsində duran İmam Hüseyn əleyhissalamdır. İmam Hüseyn əleyhissalamın dərəcələrindən, məqamlarından biri də onun bir dünyaya gələndə Peyğəmbər Rəsulü Xudanın ona olan sevgi, məhəbbəti verdiyi dəyər, bir də İmam Hüseyn əleyhissalamın sonda şəhadətə yetişdiyi dəyər. Amansız aslında qətlə yetirildi işdə. Ucaldığı bir şəhadət mərtəbəsidir, dərəcəsidir. Peyğəmbər Rəsulü Xudanın mübarək hədisi yenə yada düşür ki, hər bir dəyərdən üstün bir dəyər varsa, şəhidin dəyərindən üstün bir dəyər yoxdur. Allah şəhidlərimizi qəlbi rəhmət eyləsin inşallah. Demək, İmam Hüseyn əleyhissalam üçün Peyğəmbər Rəsulü Xuda sallallahu əleyhi və səlləm nə buyurur?
İmam Hüseyn əleyhissalam şəhidlər ağasıdır. Və ya Həzrət Rəsulullah buyurur ki, bilin, əvvəldən sona qədər dünya və axirət şəhidlərinin ağasıdır İmam Hüseyn əleyhissalam. Əvvəldən sona qədər dünya və axirət şəhidlərinin ağasıdır İmam Hüseyn əleyhissalam. Və İmam Hüseyn əleyhissalam haqqında Həzrət Rəsulullah buyurub ki, sən imamsan, rəhbərsən. Sən imam oğlusan, sən rəhbərin oğlusan. Sən imam qardaşısan, sən rəhbərin qardaşısan. Sən imam atasısan, 9 imamın atasısan, imamlar atasısan, onun 9-uncusu qaim olan, daim olan imam adı mənim adımdan olan Muhammedin, yəni Mehdi sahibə zamanın atasısan. Bu qısaca olaraq bir neçə cümlədə istədim fikrimi bildirim ki, sizə İmam Hüseyn əleyhissalam baxın hansı belə deyə bizim dillə deyə titullar, rütbələri var, dərəcələri var, məqamları var. İndi həqiqətən absurd bir fikirdir ki, bəzi insanlar, bəzi düşüncə sahibləri adam fikirləşir ki, il və il onlar azala. Bu bəzi alaq otları olur. Mən görmürsünüz kətdə yoxsa yox, əkirsən, çayır. Onu dibindən çıxartmasa, o elə gələcək. Bugün onlar azalmaq əvəzinə, görürsən elə eyni sual, nə bilim, İmam Hüseyn əleyhissalamı gəlib kimlərlə müqayisə edirlər. Mən bayaqdan bir neçəsini sadaladım. Baxın, görün hansı dərəcədədir, hansı yüksəklikdədir. O yüksəkliyə baxmaq qeyri-mümkündür. Onu görmək bu bəsirət gözündən qeyri-mümkündür. İmam Hüseyn əleyhissalamın türbəti. Bu möhürlər ki var, mən dəfələrlə toxunmuşam, biz alnımızı qoyuruq o möhürə. Səcdə edəndə alnımızı qoyuruq ora. Kimisi xalçaya qoyur, kimisi həsələ qoyur, kimisi taxtaya qoyur, torpağa qoyur. Elə hey istəyirlər ki, insanların beyninə doldursunlar, onlar torpağa səcdə edirlər. Avalam, mən torpağa səcdə eləsəm, onda sən xalçaya səcdə edirsən, taxtaya səcdə edirsən, nə bu alnını nəyə qoysa ona səcdə edirsən. Allah Taala yeri, yer deyəndə nə nəzərimizə gəlir? Torpaq. Bizim üçün səcdəgah qərar verib. İlla da ki, bir torpaq şəhidin qanı tökülə ora. O da buyurur ki, hədislərimizdə vardı ki, o türbət ki, İmam Hüseyn əleyhissalamın qanı ora tökülüb, Kərbala şəhidlərinin qanı tökülüb, o torpaq bərəkətli torpaqdır və o torpaq şəfaət verən torpaqdır. İmam Hüseyn əleyhissalamın türbəti müqəddəs hesab olunan, bərəkətli hesab olunan türbətlərdəndir, torpaqlardan birincisidir. Allah Taala İmam Hüseyn əleyhissalamın o işi müqabilində, Kərbala hadisəsi müqabilində, şəhadəti müqabilində Allah Taala ona bir neçə imtiyazlar verib, aliliklər verib, dərəcələr verib, yüksəkliklər verib. Onlardan biri də İmam Hüseyn əleyhissalam bu şəhadətin qarşılığında Allah Taala imaməti onun nəslindən verib. Bütün imamlar birbaşa İmam Hüseyn əleyhissalama bağlıdır. Və İmam Hüseyn əleyhissalama verdiyi ikinci imtiyaz şəfaət imtiyazıdır. Bugün İmam Hüseyn əleyhissalamla bağlı, onun həyatı ilə bağlı, onun ziyarəti ilə bağlı kitablara müraciət edin, ora gedən zəvvarlara hansı niyyətlə, hacətlə, istəklə o qapıya dəxil düşüblər. Necə sizlər bugün bax İmam Hüseyn əleyhissalamın və Kərbəla şəhidlərinin qapısına gəlmişsiniz. O qapıya şəfaət üçün gedən oradan şəfaətini alıb gəlibdir. Allah Taala bir də ona şəfaət vermək imtiyazını verib. İmam Cəfər Sadiq əleyhissalam buyurur ki, İmam Hüseyn əleyhissalamın türbətində hər bir dərdə şəfa var. O ən böyük dərmandır. O günləri Muhərrəm ayı daxil olanda dedim, Muhərrəm ayının birindən onuna kimi oruç tutmaq, daha doğrusu 9-cu günə kimi oruç tutmaq müstəhəbdir, bəyənilir, çox söylənilib ki, oruç tutsun. 10-cu gün oruç tutmaq məkruhdur, yəni Aşura günü məkruhdur və Aşura günü bəyənilir ki, ya zöhr azanından sonra, ya əsr azanından sonra bir qədər suya, sən ki 9 gün oruç tutmuşsan, o 10-cu günü deyir, bir qədər suya, bir qədər Kərbala türbətinin tozundan tök, elə onu iç, sonra yəni yemək ye və yaxud su iç. Bu tövsiyə olunubdur. İmam Hüseyn əleyhissalamı ziyarət etmək, biz bugün əgər birbaşa canlı İmam Hüseyn əleyhissalamı ziyarət edə bilmiriksə, bu məclisə gəlməklə inanıram ki, burdakıların hər birinin bugün imkanı, fürsəti olsaydı, onlar hamısı bu məclisləri
İmam Hüseyin Əleyhissalamın ziyarətgahında Kərbalada keçirmək istəyərdilər. Və o şəkildə ki, bizim ora əlimiz çatmır, burada biz dünən də dedim, öz mövqeyimizi bildiririk ki, ya imam, biz sənin yanındayıq. Çünki İmam Hüseyin Əleyhissalamın hərəminin ziyarətini etmək o qədər tövsiyə olunub ki, digər heç bir yer o qədər tövsiyə olunmayıb. İmam Cəfər Sadiq Əleyhissalam buyurur ki, hər kəs İmam Hüseyin Əleyhissalamın zəvvarı olarsa, onun ən kiçik mükafatı o olacaq ki, ona deyiləcək ki, o zəvvara, o ziyarətçiyə deyiləcək, getdi ziyarət elədi, necə sizlər bugün buranı ziyarət edirsiniz, deyiləcək ki, artıq ey zəvvar, ey ziyarətçi, sən bağışladın, ey Allahın qulu, ey İmam Hüseyin aşiqi, ey Hüseyin zəvvarı, sən ki gəldin bura ziyarət elədi, burada bağışladın, bundan sonra həyatı var, və əməllər və yenidən diqqət ilə yenidən başla. Peyğəmbər zamanına sələvat edəyək inşallah. İmam Hüseyin əleyhissalamın səhabələri, onun 72 yarı ənsarı, əhl-i beyt. Bunlar məxsus insanlar idi. Onlar aşiqlər idilər. Onlar müxlis insanlar idilər. Onlar sərbəst düşünə bilən insanlar idilər. Sərbəst düşüncə sahib idilər, azad düşüncə sahib idilər. Onların beynini, zihnini, qəlbinə, gözünə, qulağına heç kəs cüz təftib edə bilməzdi. Onlar o yolu elə görmüşlər, o ihdinən sıratəl müstəqimi elə görmüşlər. Onları heç bir vəznə, heç bir dünya malı ilə, heç bir vəzifə ilə onları oradan döndərmək mümkün deyildi. O 72 nəfərdən gedir söhbət. Bax, bugün o 72 nəfərin davamçıları sizlərsiz. Bax, sizlər də bugün hürsüz, azadsız. Yəni, hür olaraq, azad olaraq, sərbəst olaraq bu məclislərə gəlirsiniz. Burada iştirak edirsiniz. Biz bu məclislərə gəlməklə görsədirik ki, ya İmam Hüseyin, biz sənin aşiqinik, sənin sadiqinik. İmam Hüseyin, biz hürrük. İmam Hüseyin, biz azadıq. Çünki bura gəliş könüllülük tələb edir, məcburiyyət yox. Allah təala Quran-ı Kərimdə Ənfal surəsində buyurur ki, ey iman gətirənlər, Allah və Peyğəmbər sizi həyat verən şeyə dəvət etdikdə, Allah və Peyğəmbərin dəvətini qəbul edin. İmam Hüseyin əleyhissalam o dövr insanları, onları həyat verəcək şeyə dəvət edirdi. Deyirdi ki, həyat bundadır. Ölmək həyatın sonu deyil. Toxunmuşuq bu mövzularda. Ölüm var ki, həyat qədər dəyərli, həyat var ki, ölüm qədər zəhərli. Böyük şairimiz Hüseyn Cavid deyir. O ki, cismən aradan gedmək həyat qədər dəyərlidir. Baxın, bugün onlar yaşayırlar. Hər dəfə demişəm, yenə də deyirəm, fürsət olacaq, yenə də deyəcəm. Bu necə ola bilər ki, insan görmədiyi insana bu qədər sevgi, məhəbbət, eşq bəsləsin? Bu bir gün ola bilər, bir il ola bilər, iki il ola bilər, beş il ola bilər, bir əsr ola bilər, iki əsr ola bilər. 1500 ilə 15 əsri keçirir. Bu insanlar öz məhəbbətlərini, sevgilərini İmam Hüseyin əleyhissalama, şəhidli məktəbinə, Aşura hadisəsinə göstərirlər. İmam Hüseyin əleyhissalam həm də Allahın höccəti idi. İmam Hüseyin əleyhissalam zəmanənin imamı idi. İmam Hüseyin əleyhissalam peyğəmbərin vəsisi idi. O insanlara hidayət verən, onları nicat tapacağı yolu ora dəvət edirdi insanları. Bu dəvəti çox az adam qəbul elədi. Bu hidayəti az adam qəbul elədi. Zaman-zaman belə olub. Yəni hidayət olmaq istəyənlər baxırsan Nuh əleyhissalam dünyanın peyğəmbərlərin ən uzun ömürlü insan olub, ən uzun ömürlü peyğəmbər olub, bir gəmi düzəldir, gəmiyə barmaqla sayılası qədər insanlar hidayət olub minirlər. İnşallah fikrimi bizim bu məclislərdə gəlib dediyimiz mərsiyələr, rozalar, qəsidələr, nohələr, bunlar hamısı şairlərin dilindən zaman-zaman alimlərə danışmaq yasaq olanda dediyi şuarlardır, çağırışlardır. Keçmişdə ərəblər Kərbala hadisəsində də yəqin dəfələrlə eşitmişsiniz. Görürsən ki, döyüş meydanına gedəndə xüsusi zirəhlərini giyərdilər. Onlar deyir, o qədər möhkəm giyərdilər.
bu döyüş meydanına gedəndə görünən yalnız və yalnız gözləri olardı. Və çox vaxt qarşı tərəf, yəni düşmən tərəflə digər tərəf bir-birini dəyişi salmasın deyirlər. Onlar rəcəzlər deyərdilər, rubailər deyərdilər, şeirlər deyərdilər, qəsidələr meydana bu şəkildə düşərdilər. Davanı, savaşı bu şəkildə edərdilər. Yəni aralarında çaşqınlıq yaranmasın deyən bu şeiriyata, rəcəzə, rubaiyə, qəsidəyə sözə çox üstünlük verərdilər. Bir-birlərini tanısınlar deyər. Hər bir döyüş tərəfi bilirdi ki, bax bu şeir, bu qəsidə, bu rəcəz, bu rubai bizim dəstənin sözüdür. Əsgərdə olanlar görüblər də, indi o Sovet dönəmində indi xüsusi marşlar var, səsləndirirlər. O marşlar nə üçündür? Rota yığılır, gedir, xüsusi səsləndirirlər marşlar, əsgərlər təkrarlayırlar. Ərəblərdə döyüş meydanına gələn insan o döyüşçü öz rəcəzi ilə düşməni özünü tanıtırdı. İndi ərəb tayfaları üçün ümumiyyətlə onlarda şeir demək qabiliyyəti, onların təbiətində çox qüvvətli idi. Şeir oxumaq qabiliyyəti. Onlar üçün şeir, rəcəz, rubai demək çox asan idi, əzbərləmək çox asan idi. Xəndək müharibəsini yadınıza salın. Xəndək müharibəsində Hz. Rəsulullah Mədinədə o döyüş meydanının ətrafında orada xəndəklər qazır ki, böyük enli xəndəklər ki, düşmənin o hansı tərəfdən ki gələcəyi, o tərəflərdə xəndəklər qazır. İndi Mədinəyə ziyarətə gedənlər gedirlər, oranı ziyarət edirlər, görürlər ki, düşmən oradan rahat keçə bilməsin. Amma biz baxırıq ki, düşmənin bəzi əsgərləri oradan rahat keçə bildilər bəziləri, bir neçəsi barmaqla sayılasın. Amma qalan qaldı o tərəfdə. Onlardan da biri Əmr ibn Əbdəvi dedi. Düşmən tərəfin ən güclü, ən şücaətli döyüşçüsü idi. O bu tərəfə keçəndə, o xəndəyi belə keçəndə gəlir müsəlmanların qoşunu ilə üzbəüz qalanda orada deyir ki, Əla rəculun, Əla rəculun. Kişi yoxdur mu? İçərinizdə kişi yoxdur mu? Belə başladı o müsəlmanlar tərəfə belə bir rəcəzlə başladı yavaş-yavaş deməyə. Hamı onu tanıyırdı. Əmr ibn Əbdəvi də hamı tanıyırdı. Heç kəs demədi ki, mən gəlirəm sənlə döyüşməyə. Sən ki, kişi səsliysən, mən gəlim. Ustad Murtəzə Mütəhərrə bunu o İmam Hüseyn Əs-Səlamın kitabında qeyd edir. Deyir, çünki hamı bilirdi ki, onunla üzbəüz dayanmaq, Əmr ibn Əbdəvi ilə üzbəüz dayanmaq öz ölüm və fərman verməkdir, imza atmaqdır. Birinci dəfə səsləyəndə ki, Əla rəculun, Əra rəculun, içərinizdə kişi yoxdur mu? Burada bir kişi yoxdur mu? Bu səslənəndə 20 neçə yaşında bir cavan oğlan yerindən durur və dərhal Peyğəmbər Rəsul Xudadan icazə istəyir ki, izin istəyir ki, gedim ona cavab verir. Bu, əlbəttə ki, Əli ibn Əbu Talib idi, Həzrət Əli Səlam idi. Peyğəmbər Rəsul Xuda buyurur ki, əyləş ya Əli hələ. Əmr ibn Əbdəvid ikinci dəfə deyir, Əla rəculun, Əla rəculun, sənizdə bir kişi yoxdur mu, bir kişi yoxdur mu? İkinci dəfə yenə heç kəsdən səs çıxmır, Əli əleyhissalam ayağa qalxır və yenə deyir ki, Allah Rəsulundan izin istəyirsi, qoy gedim. Həzrət Rəsulullah buyurur ki, əyləş ya Əli. Az qalmışdı, deyir ki, müsəlmanlar rüsva olasınlar, nüfuzları düşsünlər. Hətta yazdılar ki, ikinci xəlifə Peyğəmbər Rəsulü Xudanın yanına gəlir ki, deyir ki, Allahın Rəsulu, bu Əmr ibn Əbdəvid elə bir şəxsdir ki, mən onunla bir dəfə bir yol gedirdim. Yolda oğullar, quldurlar bizi əhatə elədilər. Bu Əbdəvi bir illik dəvə balasını əlində qalxan elədi. O oğullara tək başına cavab verdi. Onun qarşısında heç kim yana bilməz. Üçüncü dəfə yenə səsləyəndə ki, Əla rəculun, Əla rəculun, Həzrət Əli Səlam üçüncü dəfə izin istəyəndə Həzrət Rəsulullah buyurdu ki, əm oğlu get. Həzrət Əli Səlam Əbdəvid ilə üzbəüz yananda Peyğəmbər Rəsulü Xudanın o məşhur böyük bir sözü var. Bütün İslamla bütün küfür üzbəüz yanıb. Bunu bugün tək İslam alimləri demirlər, bunu Avropa alimləri deyirlər, bunu Qərb alimləri deyirlər, bunu digər
din mənsubları Həzrət Əli Salamın o Xəndək müharibəsində olan Həzrət Rəsulullahın onun haqqında dediyi söz bütün küfrlə bütün İslam. Demək Həzrət Əli Salam tək bütün İslam deməkdir. Niyə bu hadisə 3 dəfə təkrar olundu? Həzrət Rəsulullah ilə birincisində Əli Salama buyura bilər ki, Əli, get döyüş. Oradakı insanlar ki var, onlara və sonraki insanlara mesajdır ki, Əlinin kimliyi, Əlinin övladı Həsən kimdir, Əlinin həyat yoldaşı xanım Zəhra kimdir, İmam Hüseyin əleyhissalam kimdir, xanım Zeynəb kimdir, tanıtdırmaq istəyir. Yəni o döyüş həlledici döyüş idi. Əgər o döyüşdə məqlubiyyət olarsa İslam fatihəsi verilmişdir. Və Həzrət əleyhissalam o düşməni ilə döyüşündə də bizim üçün bir ibrət qoyur. Biz düşmənimizlə, yox hələ bir dostumuzla görə necə rəftar eləyə bilirik? Bəzən görürsən, insan üzünə gülür, arxasıca danışır. Nə qədər var belə? Əleyhissalam düşməni, ən qatı düşmən, onu sanki təhqir edən, aranızda kişi yoxdur mu? Orada onun bir rəcəzi var, mən çalışım görüm, ərəbcə onu oxuya bilirsəm, oxuyaram. Və ləqəd bəhəxtu minən nida əbi cəm'ikum həlim minən mübariz və vəqəftu izə vəqəfət əl-məşcəğu məvqifəl qərnil münacir. Artıq səsimi qaldıraraq nida etdim, Əbdəvid deyir. Döyüşçü varmı? Deməkdən boğazım yırtıldı. Cəsarətlərin dayandığı yerdə dayandım. Qüvvətli döyüşçülər yerində dayandım. Artıq yoruldum. Döyüşən yoxdur mu? Kişi yoxdur mu? Bu şəkildə səsli rəcəz deyir. Həzrət əleyhissalam bunun dedikləri müqabilində bir cümlə deyir. Və ləqəd ətəkəl mucibu savtika qeyri acizi. Əbdəvid, artıq sənin səs və cavab verən, aciz olmayan mərd insan meydana gəldi. Əbdəvid, Həzrət əleyhissalamın gəlişindən elə bir belə kinayə ilə baxır ki, səndən başqa birisi yox idi göndərədilər mənim üstümə. Və ilk gördüyü iş nə olur Əbdəvidi? Öz atının ayaqlarını kəsir. Bir xof yaratmaq istəyir. Qısa olaraq, Həzrət əleyhissalam birinci dəfə ondan döyüşüb onu yıxanda o başını ki alır sinəsinə, ona iş təklifi nə oldu? Elə bir düşmənlə biz vuruşuruq, düşmənlə vur, hələ biz düşmənlə nəyə görə vuruşa bilərik? Nəfsi istəklərimizə görə də. Amma Həzrət əleyhissalam Allah üçün, İslam üçün vuruşur, döyüşür, savaşır. Və ona ilk təklifi nə olur? Deyir ki, yazıqsan, da əlimdəsən də öldürəcəm səni. Gəl İslamı qəbul elə. O nə eləyir? Ağzının suyun atır Həzrət əleyhissalamın üzünə. Biri bizlə belə rəftar eləsə, biz ona ikinci şansı verməliyik. Həzrət əleyhissalam düşməni buraxır. Hansı ki, Həzrət Rəsulullah buyurub ki, bütün küfrlə İslam üz üzə dayanıb. Buraxır düşməni. Təzədən onunla güləşir, təzədən onu yıxır. İkinci dəfə yenə ona təklif edir ki, İslamı qəbul elə. Bu dəfə daha ağır bir işə əl atır, əmələ əl atır. Həzrət əleyhissalama söyüş-söyür, təhqir edir. Həzrət əleyhissalam bu dəfə də ona İslamı, onu İslama dəvət edəndə o bu şəkildə cavab verir. Əleyhissalam bir dəfə də onu buraxır. Üçüncü dəfə Həzrət əleyhissalam ona bir qırın zərbəsi vurur. Tarix kitablarında müxtəlif yazıblar. Bəzən də şişirdirlər o qırın zərbəsini. Bir qırın zərbəsi vurub onu ikiyə bölür. Onu cəhənnəmə vasil edir. Bunu deməkdə məqsədim budur ki, necə əleyhissalam Həzrət Rəsulullah buyurur ki, İslamla küfr üzbəüzdədir. Kərbəla hadisəsində də İmam Hüseyin əleyhissalam o 72 nəfər küfrlə İslam üzbəüz idi. Dünən dedim də haqla batil, ədalətlə zülm, xeyirlə şər, nurla zülmət. Bax bunlar bir-birinə üzbə idi. Bu misalları çəkməkdə məqsədimiz budur ki, bir qədər Kərbəladan öncə, bir qədər İmam Hüseyin əleyhissalamı, bir qədər Əli əleyhissalamı. Çünki Əli əleyhissalamın şücaəti və onun böyüklüyü ilə bağlı çox danışmaq olar. İmam Hüseyin əleyhissalam
Kərbəla hadisəsində ən çox istifadə elədiyi şüarlarında özünü nisbət verirdi kimə? Həzrət Əleyhissalama. İmam Hüseyn Əleyhissalamın seçdiyi şüar isə belə idi: Əl-məvtu oğla min rükubil ar vəl-arı oğla min duhulin nar. Ölüm rüsvayçılıqla, ölüm rüsvayçılığa düşməkdən yaxşıdır, rüsvayçılıq isə cəhənnəmə düşməkdən yaxşıdır. Və onun məşhur şuarı hansıdır? Və heyhat minnə zillə. Zəlillik, zillət bizdən uzaqdır. İmam Hüseyn əleyhissalamın şuarı və İmam Hüseyn əleyhissalamın Kərbəla hadisəsi, Aşura hadisəsi bugün dünyada məşhur bir şuar var. Kulli yevmin Aşura, kulli ərzin Kərbəla. Hər gün Aşuradır, hər yer Kərbəladır. Bugün dünyanın bir çox ölkələri, bir çox dövlətləri, indi mən bugün deyəndə, yəni ki, biz bir qədər əsrin əvvəlinə keçsək, öz müstəqilliklərini, müstəmləkədən azad olmalarını İmam Hüseyn əleyhissalam bu şuarına borcludurlar. Kullu yevmin aşura, kullu ərzin Kərbəla. Və İmam Hüseyn əleyhissalam artıq bugün, yəni belə deyək, növbəti hədəfi o ki, ondan beyət istədilər, İmam Hüseyn əleyhissalam beyət eləmir, gəlir Peyğəmbər Rəsulü Xudanın qəbrini ziyarət edir, ondan vidalaşır, xanım Fatimə-i Zəhra-la, İmam Həsən əleyhissalamla vidalaşır, üz qoyur Məkkəyə tərəf, Kəbə evinə tərəf və insanlara bir qədər orada möcüzə eləyir. İmam Hüseyn əleyhissalam Zilhiccənin 8-də artıq sabah insanlar Ərafaya gedəcəklər və birisi gün qurbanlarını kəsəcəklər, İmam Hüseyn əleyhissalam Kəbədən çıxır. Bilir ki, Yezid baxmaz bura Kəbədir, Allahın evidir, burada qan tökər. İstəmir orada qan tökülsün. Sonuncu dəfə öz möcüzəsini edir. Sonuncu dəfə öz çağırışını edir. Sonuncu dəfə öz şuarını deyir və üz qoyur Kərbəlaya tərəf. Bax, o Kərbəla çölü, o Kərbəla deyilən bir məntəqə artıq bugün İmam Hüseyn əleyhissalam orada yaxınlaşır və orada dayanmağının müxtəlif səbəbləri göstərilir. Hürrün qoşunu orada olur və orada dayandıqda ilk gördüyü iş bir çuxurluqda xanım Zeynəb salamlı əleyhə üçün qurduğu xeymə olub. Xeymə nəzərinizdə çatdırın, mən inşallah sabah imkan olsa o söhbətə danışaram. Xeymə sizə bugünkü kimi o palatqalar nəzərimizdə gəlməsinə. Çox cüzi, bir sadə bir xeymə. Bir çuxurluq deyilir ki, onu həm də qorumaq üçün edir o. Xanım Zeynəb üçün, xanımlar üçün elədiyi xeymə. Və Kərbəla hadisəsi bizə xatırlatdığı mövzulardan biri də xanımlara, qızlara qarşı məhəbbətlə, sevgilə insan xanıma, qadına, anaya, bacıya məhəbbət, sevgi göstərər, onu qoruyar. O xanımlarımız ki, bugün xanım Zeynəb məktəbinin yolunu gedirlər, Allah Taala onların da niyyətlərini, hacətlərini qəbul eləsin inşallah. Ələ lənətullahi ələ qavmiz zalimin. Gülzar Kərbəlaya, Gülzar Kərbəlaya, əhsən deyir mələylər, əhsən deyir mələylər, Zəvvari Kərbəlaya, pərvaz, pərvaz edir ürəklər, Gülzar Kərbəlaya, Gülzar Kərbəlaya, əhsən deyir mələylər, Bu feyzi cavidani tez gəl, amandı tez gəl, didar Kərbəlaya, didar Kərbəlaya. Hər
kasıda ziyaret Sultan Kerbela'ni Her kasıda ziyaret Bir ses gelir revandan Ses gelir revandan Vay oklanan bana vay Bir ses gelir revandan Vay oklanan bana vay Derya yanında etşan Gülçey solan bana vay Pervane tey eşrare Şem'e yanan balay Seyd oldun ey gazali Eşrare Kerbela'ya Eşrare Kerbela'ya Baktım okun şekline gürdüm Sine söken hancere benzer Acil ola Dahili Eben fes Adel Hüseyin Allah'a an verək ki şehidlerimizin ruhuna inşallah Perverdigar-ı alem bizleri bağışlamamış bu dünyadan aparmasın Gördü Hüseyin Kəbədə yox Zərrə bu eşq Oldu kənar bağladı İhram Qoydun dalıca Kəbəni çeşmə pura bilər Yol başladı nihayət o sən yoşita bilər Zeynəm başında məcəri var Dildə yox qəmin Əbbas əlimdə nəsrun Min Allah pərçəmin Bir nəhr ilə başa yetirib rəy Kərbəla Həmlə gətirdi itirət o Ətharə hər bəla Nə qədər bəlalar vardı Hüseyin ibn Əlinin bəlalarının başına gəldi Amma deyirlər Məna aləmində Kərbəla toprağı Hüseyinin karvanın uzaqdan gördü Quya belə səsləndi Ey Kəbə İldə minlər ilə karvan sənin Bəstir Hüseyin mənə Yəksər cəhan sənin, ey Kəbə Sən Hüseyni saxlayamadın Amma mən nə eləyəcəyəm, sinəmi şikaf eləyəcəyəm Sinəmi çak eləyəcəyəm, səni Hüseynimi mən Öz sinəmdə saxlayacaqam Ey bəsdür Hüseyn mənə Yəksər cəhan sənin, sən saxlayamadın Vəli, mən yaxşı caqlaram Sinəm şikav edib,
onu can tək qucaqlarayam, Kərbəlaya variz oldum. Xanım Zeynəb dəqiqə dəqiqə, saat bə saat qardaşına nəzər eyləyim. Deyir gördüm Hüseyin Kərbəlaya variz olanda, biraz üzü saraldı. Atdan düşdü yerə, bir sağa baxdı, sola baxdı. Sual eylədi, bu yer nə yerdir, belə qəm fəza yerdir. Buyurdular ağa Kərbəla, torpağına neyinə var deyərlər, qurbağa deyərlər, Kərbəla deyərlər. Ağa buyurdu, inna lillah və inna iləyhi raciun. Əvvəl işi bu oldu, Hacı ona işarə elədi. Qurban olum sənə Hüseyin, sənin qeyrətinə qurban olum. Əli ilə işarət eylədi uçuxur yerə, alçaq yerə, təpə olmayan yerə. Orada bacım Zeynəbin xeyməsini qurur. Qoy naməhrəmlər Zeynəbi görməsin. Bir dəstə insanlar gəldi ağanın pişi vazında, Hüseyin gəlib də, Peyğəmbər balası gəlib. Ağa icazə ver, bu qoyunları, bu quzuları sənin ayağımın altında kəsək. Nə dedi? Deyir, baxdı Əli-i Əkbərə, gözləri doldu. Əli-i Əsgərə baxdı, Əbəl Fəzə baxdı, Qasimə baxdı, Ummu Cəvvərə baxdı. Dedi, mən sizin quzu qurbanin eylirəm. Allah sizi əziz eləsin, ha. Allah hər iki dünyada sizi əziz eləsin. Amma mənim sizin qurbanlarınıza ehtiyacım yoxdur. Bir şəbihim məhtaban gətirmişəm. Babam Peyğəmbərə bənzər balamı qurban gətirmişəm. Ax, atam Heydəri Əliyə Murtazaoyə bənzər qardaşım Əbəl Fəzli gətirmişəm. Ya Hüseyin, banaca qurbanlar gətirmişsin, quzular gətirmişsin, çox heyf ola, çox heyf ola. Niyə Hüseyin, niyə? Dedim, mən 6 aylıq südə ver körpəm balamı qurban gətirmişəm. Qurbaniz olsa ya Hüseyin. Bu Hüseyin nə danışır, nə demək istəyir? Qurbaniz olsa sinni əgər 6 aydan ayaz. Deyir, Tavsuva gecəsi gəldilər ki, müharibə hərb eləsinlər. Hacı gələn mənlə bağışlasın, bu söz yadıma gəldi. İmam Hüseyin əleyhissalam dedi, Əbəl Fəz, get onlardan icazə alın, bir gecədə bizə icazə verirsin. Deyirlər, əgər Hüseyin namaz qılmaq istəyirdi, Hüseyin ondan qabaq da namaz qılırdı. Deyir, Hüseyin əgər Quran oxumaq istəyirdi, elə Quran oxuyurdu da Hüseyin. Bu neçə gündür, deyir, qurban. Amma deyir, Hüseyinin bir illəti var idi, istəyirdi Əli Əzğər balanın 6 ayı bir gün qalmışdı tamam ola. Onun üçün deyir, bir gün istədi, istədi icazə versinlər, bir gündə Əli Əzğər balanın 6 ayı tamam ola. Qurbanın arzal sinni əgər 6 aydan az, caiz deyil kəsilməyi pünhan gətirmişəm. İllət budur, bu çölləri heyran dolanmışam. 6 ayı tamam ola, ondan gətirmişəm, ondan gətirmişəm. Ya Hüseyin, mən dinsiz balamı, südəmər körpəmi, balalarımı qurban gətirmişəm. Ya sizin qurbanlarınıza yox deyə ehtiyac. Cəddim Şəbih Əkbəri qurban gətirmişəm, aydan, aydan.
Tavsuanın gecəsi idi, əbəl pazarı xeymələri gəzirdi. Gördü, hər kəs öz qurbanlarına bir laylay deyir, bir bəzək vurur. Amma gördü, bacısı Ömür Gülsüm deyir, Allah Allah, nə olaydı mənim də balam olaydı, Hüseyin qardaşıma qurban verərdi. Əbəl fəzidi bacı niyə ağlayacaq? Gəl mənim boynuma bir ip bağına, mən də sənin qurbanın olmay bacı. Ya Hüseyin. Bir şəhid balanın dəs qoy son sözünü deyim inşallah. Hamımızdan iltiması dua, Allah şəhidlərimizin ruhunu şad eləsin inşallah. Deyir, bir şəhid can halında idi, dostu qardaşı yaxını danışır. Elə sızıldıyırdı bədəninin yarələri, sızıldıyır. Elə yana yana ağlayır, yandım ana, ölürəm ana. Anasını çağırdı. Deyir, mən əlimdən heç bir şey gəlmir, Allah Allah. Elə yana yana ağlayırdı. Birdən gördüm, təbəssüm eylədi. Dedim, qardaş, niyə gülürsən, niyə təbəssüm eləyirsən? Dedim, məgər bilmirsən, ağam Hüseyin gəlib başımın üzrünə. İnşallah bizim də başımız üstünə gələsən Hüseyin. Biz də sənin balalarına oxşayıb ağlayırıq, ha? Sən bizim şəhidimizin başını çaldın Hüseyin. Hüseyin, sən bizim şəhidimizə izzət əta elədin. Evin abad ola Hüseyin, Zəhra balası. Elə yana yana dedi, nənə, nənə, nənə. Ana, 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 ana deyəcəyin. Gördü, Hüseyin gəldi başının üstünə. Ya Hüseyin, ləblər vən soğarın, qonsər yaraşayın, kəsülən əllər vən ərtəmin məhşər yaraşayın. Demirəm qoy ayağın gözlərim üstündə Hüseyin. O ayaqlara zən baş qoymağı əkbər yarazar. Mən kiməm, nə rəvadi qoyaşım. Allah lənət eləsin. Sinəvün üstə ayağın, o gözəl sinəvün üstə Ali əsrər yaracaq. Mən kiməm, hamımızın dilindən deyirəm. Mən nəçiyəm, adımən o kər deyənə. Sən kimi şahəyəm, əbəl fəz kimi nökər yaraşar. Dipar can Hüseyin Kərbəlaya, Zeynəbin başı düşdü bəlaya. Vurdi pərçəm Hüseyin Kərbəlaya, Zeynəbin başı düşdü. Vurdi pərçəm Hüseyin Kərbəlaya, Vurdi pərçəm Hüseyin Kərbəlaya. Yeləsin şiddətilən o saat, eylədi şahidini ziyar. Səslərə, ya Hüseyin,
Fatima onu bir dar sarandı. Aç gözün kanına kalçanım oğul, sana kurban olan bu canım oğul. Sana kurban, sana kurban olan bu canım oğul, sana kurban ol. Aç gözün kanına gel canım oğul, aç gözün kanına gel canım oğul, sana kurban olan bu canım oğul, sana kurban. Ey olan gül kimi kandan balavay, ey olan gül kimi kandan balavay, ey yüzü kan ile elvan balavay. Değilsin av demeye Arafat'un senin, Zemzem-i Hacaret'de bu Ferat'un senin. Sende demse Yusuf o, gelirem Kerbela. Sende demse Yusuf o, gelirem Kerbela. Kerbela koyma dünya niye denk böyle vida, tek sana kaldı gümanım hardasan. Koyma dünya niye denk böyle vida, tek sana kaldı gümanım hardasan. Allahümme kunnen velike yal حجة ابن الحسن صلواتك عليه وعلى آبائه في هذه الساعة وفي كل ساعة وليا وحافظا وقائدا وناصرا ودليلا وعينا حتى تسكنهم أرضك سوء وتمديهم فيها طويلا برحمتك يا أرحم الراحمين. اللهم seni and veririk izzeti ve celalı ve böyle ve hatir. Kur'an, Peygamber, Ehl-i Beyt hürmetine hatir bu əzadarlığı, bu məclisləri, bu ibadet, itaat, dualarımızı bu cəmdən qəbul eylə. Allahım günahkar bəndələrini qapına gəlmişik, dəxil düşmüşük ilahi pərvərdigara, günahlarımızın üstündən qələmi əf çək. Tövbələrimizi qəbul eylə. Bağışlanmamış bu cəmi bu dünyadan o dünyaya aparma. Allahım dünyasını dəyişənlərimizi qəriq rəhmət, vasili cənnət qərar ver. Allahım şəhidlərimizin məqamını uz edib Peyğəmbər və Əhl-i Beyti ilə qonşu qərar ver. Allahım yaralı əskərlərimizə, qazilərimizə şifayı təcil inayət eylə. Allahım xəstələrimiz var, məriz-mərizələrimiz var, iltiması dua istəyirlər cəmən xəstələrimizə, nəzərdə olan xəstələrimizə, iltiması dua istəyən xəstələrimizə şifayı təcil inayət eylə yinə. Allahım əskər xidmətində, sərhəd bölgəsində olan əskərlərimizi, zabitlərimizi, ordumuzu qoru yinə. Düşmənimizi məhfi, nabud, zəlil eylə. Allahım səndən istəyimiz arzumudur ki, üç rəngli bayrağımızı bayraqlar içərisində uca ilə ginə. Ölkəmizi, vətənimizi, xalqımızı, millətimizi, dövlətimizi qoru ginə. Allahım bu əzadarlığı son əzadarlığımız qərar vermə. Kərbəlada İmam Hüseyin əleyhissalam hərəmində, Əbəlfəz ağa hərəmində əzadarlıq etməyi, ziyarət etməyi bu cəmə nəsib eylə. Allahım bu aqsaqqallarımız ki gəlirlər, məclisə ziynət verirlər, ömürlərinə bərəkət nəsib eylə. Allahım ana bacılarımız, qız gəlinlərimiz, xanımlarımız gəlirlər bu istidə, əzadarlıq məclisində iştirak edirlər, onların da vücudların bibəla ilə, hacətlərin qəbul eylə. Onları xanım Zəhra ilə, xanım Zeynəb ilə məşhur eylə. Bu cavanlarımız ki, bax, bugün amin deyirlər, əzadarlıq edirlər. Bu cavanlarımızın vücudların bibəla ilə ginə. Bunların sayın birə min artıq eylə ginə. Hidayət olmayan cavanlarımızı hidayət eylə.
Allahım bu cavanlarımızı cavanani Əli Əkbərə, Qasimə bağışla günəm. Cavanlarımızın da nə hacətləri var, nə istəyi var, Əbəlfəz ağa Əli ilə hacətlərin bərabərdə bir xeyr eylə. Bu qapı hacətlər qapısıdır. İlahi Pərvərdigara, aclarımızı doydur. Libası olmayanlara libas ətə ilə. İşsizlərimizə iş nəsib eylə. Ev eşi olmayan ev eşi sahibi eylə. Ruzisi olmayana bol bol helal ruzi nəsib eylə. Ev eşi olmayan ev eşi sahibi eylə. Övlad həsrətində olanlara övlad nəsib eylə. Övladlarımızı İslam əxlaqı ilə əxlaqlanan milli mənəvi ruhda böyüyən övladlardan qərar ver. Allahım səndən istəyimiz, arzumuz budur ki, dünyada bizə Məşhəd, Kərbəla, Həc, Ərbəyin ziyarətini nəsib eylə. Ahirətdə bizə 14 məsumun şəfaatini nəsib eylə. Dünya və ahirət xoşbəxti saadətin bu cəmə nəsib eylə. Edilən xidmətləri öz dərgahında qəbul eylə. Verilən ehsanları öz dərgahında qəbul eylə. Ehsana sahiblərin canların səlamət eylə. Bizləri də əməli salihlərdən, ehsan edənlərdən qərar ver. Dünyanın və ahirətin xoşbəxti saadətin bu cəmə nəsib eylə. Haqqı, ədaləti, nuru yer üzərində bərqərar eylə. Qəriblikdə olanlarımızı səhi salamat evlərinə qaytar cinə. İlahi Pərvərdigara, səndən istəyimiz, arzumuz budur ki, yer üzü dolubdur, fitnə, fəsad, fisq, fücur, müharibələr gedir, haqsız yeri insanlar öldürülür, kəndlər, evlər dağıdılır, şəhərlər viran qoyulur. Haqqı, ədaləti, nuru, sülhü yer üzərində bərqərar eylə. Zalimin zülümkarı fitnə fəsad, fisq və fücur törədəni məfi nabud eylə. İlahi Pərvərdigara, darda olanlarımız var, çətinlikdə olanlarımız var, sıxıntıda olanlarımız var, onlara nicat verginən. Borcla bağlı iltiması dua istəyiblər. Borcu olanların, borcların ver deməkdə onlara yardımçı ol günəm. İlahi Pərvərdigara, bu əllər ki, sənin dərgahı açılıb. Gəlmiş İmam Hüseyn qapısına, Əbəlfəz ağa qapısına, xanım Zeynəbin qapısına. İlahi Pərvərdigara, bizi bu məclisdən naumid, boş qaytarma. İlahi Pərvərdigara, ağamız sərvərimiz İmam Zaman ağanın zuhurun təcil eylə. Cəmi dualarımızın qəbulluğu, şəhidlərimizin ruhları şad, dünyadan gedənlərimizin ruhları şad. Allah rızası üçün Əl-Fatihə məhəssələvat. Salli ələ Muhammed və Ali. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil aləmin. Ar-Rahmanirrahim. Məlik yevmiddin. İyyəkə nəstəin. İhdinə sıratəl müstəqim. صراط الذين أنعمت عليهم غير المغضوب عليهم ولا الضالين بسم الله الرحمن الرحيم قل هو الله أحد الله الصمد لم يلد ولم يولد ولم يكن له كفوا أحد اللهم صل على محمد وآل محمد الله رزقنا